Salyan rayonunda bir nəfərin ölümü, 6 nəfərin fəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Ələtəstarə magistral yolunun rayonun Yenikənd kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Hyundai markalı avtomobil minik maşını ilə toqquşub. Qəza nəticəsində hələlik şəxsiyyəti məlum olmayan bir nəfər ölüb. 2018-ci il təvəllüdlü Həsənlilə Ağakərim Təbriz oğlu, 2014-cü il təvəllüdlü Həsənlilə İsmail Təbriz oğlu, 1963-cü il təvəllüdlü Həsənova Nəzakət Xeyrullah qızı, 2012-ci il təvəllüdlü Qasımova Cəfatil Ayaz qızı, 2022-ci il təvəllüdlü Həsənlilə Zəhra Təbriz qızı, 1996-cı il təvəllüdlü Həsənova Fatma Ceyhun qızı müxtəlif dərəcəli fəsarətlər alıblar. Onlar Salyan rayon mərkəzi xəstəxanasına çatdırılıb.